Şəki şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsi diqqət uşaqlar hərəkətin təhlükəsizliyi aylığının yekunları ilə əlaqədar məktəblər arasında yol hərəkəti qaydaları mövzusunda şeir müsabiqəsi keçirib. Müsabiqənin keçirilməsində məqsəd məktəblər arasında yol hərəkəti qaydalarının öyrənilməsinə marağın artırılması, onların iştirakı ilə baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısını almaqdan ibarətdir. Məktəblər yol hərəkəti qaydalarına aid müxtəlif şeirlər səsləndirərək münsiflər tərəfindən qiymətləndiriliblər. Sonda qaliblərə və həvəsləndirici yerlərə layiq görülənlərə fəxri fərmanlar və hədiyyələr təqdim olunub. Mükafatlandırma mərasimində Şəki şəhər icra hakimiyyətinin təhsil şöbəsinin nümayəndələri, valideynlər, dövlət yol polisi bölməsinin əməkdaşları iştirak ediblər.